və bütün Azərbaycan xalqını Bakı Dövlət Universitetinin 100 illik yubileyi münasibəti ilə ürəkdən təbrik edirəm. Universitetin bütün kollektivinə yeni uğurlar arzulayıram. Bugün biz özümüz öz gələcəyimizi müəyyən edirik. Bugün biz özümüz qərarları qəbul edirik. Bugün Azərbaycan xalqının iradəsi Azərbaycanda hökm sürür. Və bugün Azərbaycan dünya miqyasında müasir, öz tarixinə, ənənələrinə sadiq, sürətlə inkişaf edən dinamik ölkədir. Heç kimdən asılı deyil. Və elə etməliyik ki, heç vaxt heç kimdən asılı olmayaq. Əldə edilmiş nailiyyətlərlə biz kifayətlənməməliyik və Dövlət Neft Fondu həm öz aktivlərini artırsın, əmniyyətli şəkildə onları yerləşdirsin və strateji resursumuz olan Neft Fondumuz daim ölkəmizin, xalqımızın mənafəyi üçün çalışsın. Bugün tarixi gündür. Bugün 4 il bundan əvvəl birlikdə təməlini qoyduğumuz TANAP Avropa sərhədinə ulaşdı. Bu münasibətlə bizim hamımızı ürəkdən təbrik edirəm. Əminəm ki, TANAP-ın ömrü uzun olacaq və TANAP Türkiyə və Azərbaycan xalqlarına və digər qonşu xalqlara fayda və tərəqqi verəcəkdir.